Xaçmazın Qıraqlı kəndində vətən müharibəsindəki şanlı zəfərimizin şərəfinə qələbə parkı inşa olunub. Ulu Öndər Heydər Əliyevin doğum günü istifadəyə verilən park sakinlərin və kəndə gələn qonaqların sevimli ziyarət yerinə çevrilib. 400 kvadrat metr ərazisi olan istirahət məkanında dekorativ ağaclar və güllər əkilib, daş cığırların üzərinə oturacaqlar qoyulub. Parkda zəfər simvolumuza çevrilən xarı bülbülün abidəsi ucaldılıb. Abidənin müəllifi Şixali Təhməzovdur. Cənab Prezident Şuşa zəfərini elan etdikdə hər bir azərbaycanlı kimi hədsiz sevindim və ilk olaraq ağlıma bu ideya gəldi. Düşündüm ki, 30 il dəstətində olduğumuz bu qələbəni bizə bəxş edənlər qarşısında bu qələbənin memarı Ali Başkomandanımız qarşısında düşmənə diz çöktürən qüdrətli ordumuz qarşısında bu döyüşlərdə sağlamlığını itirən İgid oğullarımız qarşısında, vətən torpağı uğrunda canını fəda edən şəhidlərimiz qarşısında kiçicik də olsa öz borcumu yerinə yetirim və ilk olaraq anamla məsləhətləşdim. O nəinki dəstəklədi, elə bir stimul verdi ki, mənə yalnız havaların isinməyini gözləməyə qaldı. Mart ayından inşaat işlərinə başladıq. Planlaşdırdığımız kimi mayın 10-unda Ulu Öndərin doğum günündə parkı istifadəyə vermişik. Mən bu işdə mənə yardımcı olan əməyə keçən hər kəsə, başda Xaçmazan İcra Hakimiyyətinin başçısı Elnur Rızayev olmaqla hər kəsə özlərinin təşəkkürünü bildirirəm. Park sakinlərin asudə vaxtının səmərəli təşkili ilə yanaşı, zəfər tariximizin gələcək nəsillərə ötürülməsi və gənc nəslin milli vətənpərvərlik ruhunda tərbiyəsində önəmli rol oynayır. Gələcək nəsillərin tərbiyəsində bu cür parkların salınması, şəhidlərimizin sayğı ilə, hörmətlə, ehtiramla yad olunması, eyni zamanda qazilərə göstərilən hörmətimizin əlbəttə ki, böyük bir anlamı vardır. Və biz çalışmalıyıq ki, gələcək nəsillərdə necə ki, bizi tərbiyə etdilər bu illər ərzində, biz həm torpaqlarımızın bütövləşməsi uğrunda vətən həsrəti ilə yaşadıq, eyni zamanda bundan sonraki nəsillər də vətənimizin bütövlüyünü qorumalıdırlar və bu bütövlüyü yaşatmış, bunu əldə etmiş bizim silahlı qüvvələrin əsgər və zabitlərinə, bizim sözün əsl mənasında fəxr durduğumuz insanların da həmişə xatirəsini uca tutmalıdırlar. Abidənin ətrafına vurulan mərmər lövhələrdə milli qəhrəman Yavər Şahbazov, 1-ci Qarabağ savaşının şəhidləri və veteranları, vətən müharibəsinin iştirakçıları, müharibə və silahlı qüvvələr veteranı polkovnik Heybət Cabbarov, 2-qat paralimpiya çempionu əməkdar idman ustası İlham Zəkiyev haqqında məlumatlar qeyd olunub. Kiçik bir kənd olmasına baxmayaraq 1-ci Qarabağ müharibəsində Qıraqlı 4 şəhid verib. Milli qəhrəman Yavər Şahbazov bu kənddə doğulub. Vətən müharibəsində isə 24 kənd sakini torpaqlarımızın azadlığı uğrunda döyüşüb. Bunun əziyyətini çəkənlər hamısına öz adımdan, bütün yəni Qarabağ qaziləri adına minnətdarlığımı bildirirəm. Sağ olsunlar, belə bir şey nə yaxşı ki, belə bir insanlar, belə bir vətənpərvərlər, insanlar var. Məhsim əlim başda olmaqla bütün ona dəstək olanlara mən öz minnətdarlığımı bildirirəm öz adımdan və bütün qazilərin adından. Sağ olsun ki, belə bir şeylər yaradırlar. Bu qələbəni bizə yaşadan şəhidlərimizə, qazilərimizi unutmurlar. Bunların xatirəsini belə bir əbədləşdirirlər. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin. Yaralı qazi qardaşlarımıza da Allah təala tezliklə şəfaların versin. Bu parkın istifadəsində verilməsində də burada əməyi olan bütün insanlara təşəkkürümü bildirirəm. Bu bizim gələcəyimiz, gələcək nəsil hamısı gəlib görəcək ki, bizim vətənimiz uğrunda canlarından keçən oğlanlar da olub, döyüşən oğlanlar da olub. Onlar da vətənpərvər böyüyəcəklər. Qeyd edək ki, vətən müharibəsində Xaçmazın 50 qəhrəman oğlu şəhidlik zirvəsinə ucalıb. 1-ci Qarabağ savaşında isə bu rayondan 228 nəfər torpaqlarımızın azadlığı uğrunda şəhid olub. Xoş soraq yayıldı bütün dünyaya. Vətən alqışladı o gün ilhamı. Yazıldı tarixə 8 noyabr qələbə bayramı, zəfər bayramı. Mən də bir əskərəm vətən yolunda, cəsarət canımda, qüvvət qolumda, dahilər diyarı Qarabağımda, qəhrəman igidlər yandırdı şamı, yazıldı tarixə 8 noyabr qələbə bayramı, zəfər bayramı.